Houston Şəhər Məhkəməsində Amerika Birləşmiş Ştatları əleyhinə casusluqda mühakimə olan 11 nəfərin arasında Azərbaycan vətəndaşı Sevinç Tağıyeva və Azərbaycan vətəndaşı olmayan Şövkət Abdullayev də var. Birləşmiş Ştatlardakı müxbir məntəqəmizdən Sevinç Osmanı dinləyək. Məlumdur ki, Sevinç Tağıyeva mübadilə proqramı çərçivəsində ABŞ-da oxumağa gəlib, Houston-da oxuyub, daha sonra qalaraq işləməyə başlayıb. Yəni, biz hal-hazırda onun casus əməliyyatında iştirak edib etməməsini söyləyə bilmərik. Bu, Federal Təhqiqat Bürosunun və prokurorluğun irəli sürdüyü ittihamdır və bu ittihamlar hələ məhkəmədə sübut olunmalıdır. Gəlin, nəzərə alaq ki, xanım Tağıyevanın həmin şirkətdə işi əslində balaca olmuşdur, o satıcı olmuşdur. Və yenə də biz Federal Təhqiqat Bürosunun kağızları, sənədlərinə müraciət etsək, görərik ki, orada Fişinqanın öz işçilərinə əmr etməsi, onun tapşırıq verməsini göstərir. Yəni, məlumatın hökumətdən gizli saxlanması, litensiya alınmasına, yan keçilməsinə dair onun işçiləri əslində Fişinqanın tapşırığını alıblar. Yəni, bu Sevinç Tağıyevanı, yaxud Şövkət Abdullayevı avtomatik olaraq casus edirmi, etmirmi, bu suala heç şübhəsiz ki, məhkəmə cavab verməlidir. O ki, qaldı belə bir canım, o ki, qaldı belə bir cavan xanımın həbs olunması, heç şübhəsiz ki, məncə burada dövlət öz vətəndaşına mütləq iyiyə durmalıdır, sahib çıxmalıdır və ona öz köməyini əsirgəməməlidir. Ələxsusda ona görə ki, hələ heç bir ittiham sübut etməyə olunmayıb, bunu yalnız məhkəmə sübut edə bilər.